Fikir verin ha. Resmi xəbərdir. Resmi xəbərdir. Ermənistanın resmi xəbəri. Azərbaycan tərəfinə erməni əsirlərin əvəzinə 90-cı illərdə əsir götürülmüş Azərbaycan vətəndaşları təklif edilib. Hətta Xocalı əsirlər. Hətta bir əsirə, indiki bir əsirə görə onların 10, 20, 30-unun belə verilməsinə ermənilər razılıq verir. Yəni bir dənə bizim əsiri verin, biz də Xocalıdan bir əsirə görə 20 əsiri verək, 30 əsiri verək. Fikir verin. Lakin Azərbaycan tərəfi bundan imtina edib. Hətta Nəcməddin Sadıqovun vasitəsindən 160 neçə milyon dollar verilib və deyilib ki, xəritə zat güya bizə sağlam xəritə verən, denə bir cızma qara nəsə göndərsinlər, xalqın başını aldadaq.